Moskva Dövlət Beynəlxalq Əlaqələr Universitetinin məzunu, 33 yaşlı Bakı şəhər sakini Cavidan Kərimov, Prezident İlham Əliyevə və 1-ci Vitse Prezident Mehriban Əliyevaya video müraciət edib. O, atası İslam Kərimovun istintaq və məhkəmə orqanları tərəfindən qanunsuz həbs olunmasından və bunun nəticəsində ailə faciəsi ilə üzləşdiklərindən bəhs edib. O, atası barədə apellyasiya məhkəməsinin qərarından verdikləri kassasiya şikayətinə bu il aprel ayının 9-da Ali Məhkəmənin cinayət kollegiyası tərəfindən baxılacağını da bildirib. Həmin video müraciəti sizə təqdim edirik. Hörmətli Cənab Prezident İlham Əliyev, hörmətli Mehriban xanım. Ayım adım Cavidan Kərimovdur, Bakı şəhərindən anadan olmuşam, 33 yaşım var. Moskva Dövlət Beynəlxalq Əlaqələr Universitetinin Beynəlxalq Əlaqələr Fakültəsinin məzunuyum. Sizlərə müraciət etməkdə mənim bir məqsədim var. Ailəmizin başına gələn faciədən sizə məlumat vermək istəyirəm və sizdən yardım istəyirəm. Mənim atam Kərimov İslam Sadıq oğlu özünü ona iş adamı kimi təqdim edən Həqəni Qüdrət oğlu Qədirov adlı şəxs tərəfindən şirin vədlərlə aldadılaraq Əfqanistan Respublikasının ərazisində neft ayırma zavodu tikintisinə küldü miqdarda 4 milyon dolara yaxın vəsait yatırıb. Bu qədər pulu atam əmlakımızı satmaqla, qohumlardan pul götürməklə, borc götürməklə, banklardan borc götürməklə toplamışdır. Atamın etibarını qazanan Həqəni Qədirov Qüdrət oğlu özü 1 manat belə olsa vəsait qoymayıb. Atamın verdiyi pulları istədiyi kimi xərcləyib. Üstəlik, ayda hər ay atam ona Həqəni Qədirova 3-4 min dollar miqdarında əmək haqqı verib və Həqəni bütün pulları mənimsəyib istədiyi kimi xərcləyib. Bundan əlavə, Həqəni Qədirovun əlavə xərclərini də atam öz cibindən, öz pulu ilə qarşılayıb. Həqəni Qədirov bildirib ki, Əfqanistana işçi qüvvəsi aparmaq lazımdır və həbələ orada işləri qaydasına qoymaq üçün zavodun 25% səhmlərini formal olaraq Həqəni Qədirov atama deyib ki, ona vermək lazımdır. Atam bir şərtlə razılaşıb ona 25% zavoddan pay verməyə ki, əgər bir ildən sonra, zavod işləyəndən sonra zavod işləsə və Həqəni Qədirovun dediyi kimi zavod gəlir gətirsə, ondan sonra atam ona 25% verəcək hədiyə kimi. Əks halda Həqəni Qədirov o faydan imtina etməlidir. Çox təəssüf ki, bu qədər dəstək, hörmət, inam qarşısında Həqəni Qədirov atamı xəyanət etdi, atama və onu aldatdı. Bizim həyatımızı məhv etdi və bizim ailəmiz faciələrə üzləşdi, sürükləndi. Əfqanistan zavodu işə düşən günü məlum oldu ki, Əfqanistan zavodunun tikilməsində köhnə avadanlıqlardan istifadə olunur. Yəni, 40-cı, 50-ci illərin ötən əsrin avadanlıqları quraşdırılır. Əlbəttə, onlar bugünkü günün tələblərinə uyğun yanacaq istehsal edə bilməz və bugünkü günün tələblərinə cavab vermirlər. Ona görə də qısa müddət ərzində zavod iflas etdi. Əfqanistan vətəndaşlarına küllü miqdarda borclandılar. Atam vəziyyətdən çıxmaq üçün zavodun səhmlərini sataraq borcları ödədi. Bundan başqa atam banklardan, qohumlardan küllü miqdarda borc götürmüşdü. Onları mən artıq bayağı demişdim. Onlara qaytarmaq lazım idi. Atam heç tərəccüd etmədən hər şeyimizi satıb onları ödədi. Ailəmiz bu gərgin günlərdə çox böyük stres yaşadı və bu hadisələr anamın səhhətinə ağır təsir etdi. Həkimlər mənim anama ürək çatışmamazlığı diaqnozu qoydular. Aylarla dava dərman həkimlər və günlərin bir günü anam gənc yaşda vəfat etdi və anamı itirdik. Anamın heç 55 yaşı tamam olmamışdır. Həqəni Qədirov bu müsibəti başımıza gətirənə qədər sağlam, xoşbəxt ailəsinin başında olan bir xanım idi mənim anam. Bu dələduzluq cinayət olayı onu bizim əlimizdən aldı, bizə ağır faciə sarsıntı yaşatdı. Hörmətli Cənab Prezident, hörmətli Mehriban xanım, Həqəni Qədirov adlı şəxs bu pisliklərlə kifayətlənmədi. Atam haqqında Daxili İşlər Nazirliyinin mütəşəkkil cinayətkarlığa mübarizə baş idarəsində şikayət etdi. İddia etdi ki, güya biz ona 2 milyon 500 min dollar pul qaytarmalıyıq. Atam haqqında heç bir əsası olmadan həbs qəti imkan tədbiri seçildi. Bakı Ağır Cinayətlər Məhkəməsi 1 Mart 2019-cu il tarixi qərarı ilə
Atam Cinayet Mecellesi'nin 178.3.2. maddesiyle təqsirli bilinerek 6 yıl müddətinə azadlıqda mərhum edildi. Bakı Apellyasiya Məhkəməsinin Cinayet Kollegiyası 28 iyul 20. il tarixi qərarı ilə 10 barəsində təyin olunmuş cəzanı 1 il artırdı. İstintaq və məhkəmə zamanı ağlasızmaz qanunsuzluqlara üzləşdik. Atamın vəkilləri tam sübut etdilər ki, verilmiş ittiham, kasasiya, ceza tamamilə absurddur. Kəsilmiş ceza tamamilə absurddur. Atam heç bir cinayət əməli törətməyib. Sadəcə, Xəqani Qədirovun məhkəmə hüquq sistemindəki əlaqələri sayəsində sifarişli olaraq məhkəmə edilib mənimadı. Mən çox da uzatmaq məhkəmə hökümlərindən ədalətsiz və qanunsuz olduğu barədə bir neçə faktı sizdən diqqətinizə çatdırmaq istəyirəm uzatmadan. Əvvəla, cinayət işinin materiallarından məlum olunur ki, aydın olunur ki, ehtimal olunan cinayət əməli Əfqanistan Respublikasının ərazisində törədilir. Cinayət Məcəlləsinin 12.1. maddəsində görə, ölkə vətəndaşları Respublikanın hüdudlarından kənarda törətdiyi əməllərə görə, bu əməl həm Respublika, həm də ərazisində törədildiyi ölkənin qanunvericiliyi ilə cinayət əməli hesab olunursa, cinayət törətmiş sayılır. İndiki halda bununla bağlı Əfqanistan hüquq mühafizə orqanlarına hər hansı sorğu verilərək səlahiyyətli orqanlara rəsmi sənəd alınmayıb. İkincisi, Atam Kərimov İslam öz payına 25% müəyyən şərtlər daxilində Xəqani Qədirova hədiyyə kimi verib. Amma şərtlər pozulub və Atam İslam Kərimov hədiyyəni geri alıb. Bu zaman ona heç bir ziyan vurmayıb. Xəqani Qədirov, Qudrət oğlu iqtidai istintaqda və 1-ci instansiya məhkəməsində verdiyi ifadələrdə göstərilib ki, o zavodun tikintisində 1 manat da olsa şəxsi vəsaitini xərcləməyib. Tikintiyə sərf edilən bütün pullar atam tərəfindən qatırılıb. Buna baxmayaraq, 1-ci instansiya məhkəməsi və apellyasiya instansiya məhkəməsi tamamilə absurd olaraq hesab edirlər ki, güya mənim atam İslam Kərimov Xəqani Qudrət oğlu Qədirova 2.500.000 dollar ziyan vurub. Mülki Məcəllənin 673.4. maddəsinə görə bağışlanmaqdan imtina edildikdə hədiyə alan onu qaytarmağa borcludur. Bu zaman hədiyəni verən onu geri alması hədiyə alana vurulmuş zərər kimi qiymətləndirilə bilməz. Eyni zamanda bağışlanan hədiyənin onun verən tərəfdən geri alınması hər hansı cinayət tərkibi yaratmır. Belə mübarizələr mülkü xarakteri daşıyır. Bundan başqa Cinayət Prosessual Məcəlləsinin 7.0.36 maddəsinə görə zərər cinayət nəticəsində zərər çəkmiş şəxsə vurulmuş maddi ziyandır. Cinayət Məcəlləsinin 178.3.2 maddəsinin təsvir edici əlaməti zərər çəkmiş şəxsə küllü miqdarda zərər vurmaqla törədilməsidir. Atam İslam Kərimovun əməli nəticəsində Xəqani Qədirov Qudrət oğluna hər hansı bir ziyan dəymədiyi halda onun əməli absurd olaraq sözü gedən 178.3.2 maddəsi ilə tövsif edilir. İşdə mötəbər sübutların olmasına baxmayaraq İbtidai İstintaq Orqanı, 1-ci İnstansiya Məhkəməsi və hətta Bakı Apellyasiya Məhkəməsi Cinayət Kollegiyası maddi və prosesual qanunları tələblərinə kobud şəkildə pozmaqda və tədqiq etdiyi ifadələrini, mətnləri təhrif etmək hesab edirlər ki, mənim atam İslam Kərimov İslamoğlu Xəqani Qədirovun etibarından sui-istifadə etməklə və onu aldatmaqla dərduzluq cinayət edir. Hörmətli cənab prezident, bu işə istər 1-ci məhkəmə instansiyası, istərsə də apellyasiya məhkəmə qanunsuz, ədalətsiz qərarlar verməklə sizin 3 aprel 2019-cu ildə məhkəmə hüquq sistemlərində islahatların dərinləşdirilməsi ilə bağlı imzaladığımız fərmana da hörmətsizlik nümayiş edilirlər. Həmin fərman bizdə çox böyük ümidlər yaratmışdı ki, nəhayət hakimlər ədalətsizlikdən, qanunsuzluqdan çəkinəcəklər və qanunlu qərar çıxaracaqlar. Amma təəssüf ki, bu baş verməli, cənab prezident. Bizim apellyasiya instansiyasının qərardan verdiyimiz kassasiya şikayəti bu il aprel ayının 9-da Ali Məhkəmə Cinayət Kolleqiyası tərəfindən baxılacaq.
Ədalət naminə atam İslam Kərimovun barəsində çıxarılan bütün hökmlər ləğv olunmalıdır. İşə bəraət verici əsaslarla xitam verilməlidir. Hörmətli Cənab Prezident İlham Əliyev, hörmətli Mehriban xanım, sizdən bir Azərbaycan vətəndaşı kimi rica edirəm. Bu işi nəzərinizə götürün. Ədalətsizliyi durdurun. Ailə fəciənizə səbəb olan insanların layiq olduğu şəkildə qanun vericiliyi nə tələb edirsə o şəkildə cəzalandırın. Son ümidimiz sizsiz. Mən axırıncı ümidim yerim sizsiz. Cənab Prezident xanım Mehriban Əliyeva. Təşəkkür edirəm mənə dinlədiyinizə görə. Mən ümid edirəm ki, siz mənim müraciətimə reaksiya verəcəksiniz. Çox sağ olun.